Həyat gözəldir. Onu maraqlı edən insanlar da. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Sağlam yaşamaqdasınız. Xoş gəldiniz proqramımıza. Studiyada aparıcınız mənəm Xədicə Sananqızı. Bugün də hər zaman olduğu kimi bir saat ərzində ünsiyyətimiz davam olunacaq. Və bugünkü proqramımızı diqqətlə izləyin. Çox maraqlı bir mövzu ətrafında söhbətimiz olacaq. Biz bugün peyvətlərdən danışacaq. Əlbəttə, düşünürəm ki, bu daha çox valideynlərin diqqət mərkəzində olan bir mövzu olacaq. Çünki bir çox valideynlər həm tərəfinədir, həm də əleyhinədir. Peyvətlərin övladlarına vurulması, amma bu nə qədər doğru düzgündür, bu haqda danışacaq. Amma daha ətraflı əlbəttə ki, bizim anonslarımızı izləyərkən məlumatlı olacaqsınız. Unutmayın ki, proqramımız canlıdır. Bizimlə mövzula bağlı əlaqələr olaraq əlaqə saxlaya bilərsiniz. Artıq ekranda da görürsünüz əlaqə nömrəmizi. 404-11-79-dur. Zənglərinizi gözləyəcəm və eyni zamanda... Bilirsiniz ki, mənim rəsmi Instagram səhifəmdə aktivdir. İstənilən mövzula bağlı, eyni zamanda bəlkə həkimə ehtiyacınız varsa, eyni zamanda bəlkə proqramımızda qonaq qismində iştirak etmək istəyirsinizsə, mənə direktə yaza bilərsiniz. Hər halda istənilən halda tiblə bağlı suallarınızı açıqlamağa hazıram. Xoş gəldiniz proqramımıza, gəlin anonslarımızı izləyək, daha sonra isə söhbətimizi davam etdirəcəyik. Buyurun. Sağlam yaşamağın bu dəfəki qonağı İstanbul NS klinikasından dəvətli uzman pediatr Ülvi Əliyev olacaq. Peyvəndlər, onların faydaları və yanlış bilinən doğrular haqqında söhbət açacaq. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Bəli, dəyərli izləyicilərimiz, biz bugün peyvəndlərdən danışacaq və çox dəyərli bir qonağım olacaq. Az sonra onu artıq dəvət eləyəcəm və düşünürəm ki, peyvəndlərlə bağlı sizi maraqlandıran suallar varsa, bizə zəng eləyə bilərsiniz. Əlbəttə ki, özümün də bir çox suallarım var ki, dəyərli uzman pediatrımıza ünvanlayacağım. Çünki söhbət uşaqlarımızdan gedirsə, təbii ki, bizim gələcəyimiz söz məsələsidir və düşünürəm ki, hər bir valideyn, öz övladının sağlamlığının hər zaman qayğısını çəkir və istəyir ki, övladı sağlam böyüsün. Bu da hər birimizin haqqıdır, çünki sağlam cəmiyyətdə sağlam övladlar yetişdirməliyik. Amma nə qədər doğru düzgündür? Peyvəndlər ümumiyyətlə məcburi olmalıdırmı? Yoxsa bu sırf valideynin seçimimi olmalıdır? Bu haqda danışacaq və mən vaxtı uzatmadan dəyərli həkimimizi dəvət etmək istəyirəm. Əlbəttə ki, İstanbul NS klinikasında çalışır uzman pediatr Ülvi Əliyev. Gəlin, xoş gəldiniz. Necəsiniz? Bir dəfə siz proqramımızda xoş gəlmişsiniz. Buyurun, zəhmət olmasa, əyləşin, yerinizi rahatlayın. Öncə bir sizi tanıyaq. Mən 1975-ci il doğumluyam. 1992-ci ildən 98-ci ilə qədər Nərmanov adına Atunun Malicə Profilaktika Fakültəsində oxumuşam. Ondan sonra Naxçıvan Muxtar Respublikasında həkimlik fəaliyyətimi davam etdirmişəm. 2013-cü ildən 2018-ci ilə qədər Hacettepə Üniversitesinin İhsan Davramacı Çocuk Xəstəlikləri Xəstəxanasında uzmanlıq təhsilini almışam. Elmi işim hirsutizm xəstələrində serumda çink səviyyəsinin ölçülməsi üzrə uzmanlıq işini müdafiə eləmişim. O biraz qəliz səsləndi, amma olsun, biz bugün sırf peyvəndlərdən danışacaq. Əlbəttə, mövzumuz çox ciddidir. Əminəm ki, valideynlərin də diqqət mərkəzində olan məsələlərdən biridir. Çünki peyvəndlərə qarşı hər zaman həssaslıq və o qədər fikirlər, rəvayətlər dolaşır ki, bu peyvəndlərlə əlaqədar. Hətta bir valideyn olaraq, bayaq əslində bu sualı sizə səsləndirdim, bir də izləyicilərimiz də dilinizdən eşitsin. Sizin övladlarınız da var. Onlara necə peyvəndlər vurdurmuşsunuz mu? Hamısını vurdurmuşum. Və sırf sizin bir həkim olaraq, uzman pediatr olaraq fikriniz çox önəmlidir. Nə qədər doğrudur? Mən ilk öncə bu terminin haradan qaynaqlandığı və peyvəndin ümumi tarixcəsində bir göz atmaq istəyirəm. Olsun, buyurun. Peyvənd sözü
fars sözü olub, vəsl etmə, varma, bağ, əlaqə mənasına gəlir. Peyvənd bir şeyi başqa bir şeyə calamaq və yaxud calaşdırmaq, birləşdirmək mənasında səslənir. İlk peyvəndlər Osmanlı İmperatorluğunda, ilk peyvəndin ortaya çıxması Osmanlı İmperatorluğu zamanında görülmüşdür. Burada İngiltərə səfirinin arvadı küçədə limon tikanı ilə fındıq qabığının içində bəzi qadınların, bəzi xəstələrin qoluna tikanı batırdığını gördü. Soruşanda bunun çiçək xəstəliyinə görə peyvənd edildiyini söylədilər. Lady Montagu adında qadın yazdı İngiltərə hökumətinə bildirdi. Ondan sonra Edward Jenner tərəfindən çiçək xəstəliyinə qarşı vaksin peyvənd hazırlandı, İngiltərə tərəfindən satışa buraxıldı. Ona görə peyvəndin adı bir müddət vaksin olaraq qaldı. Vaksin italyanca inək deməkdir. İnəkləri sağan qadınların əllərində olduğu üçün onun üçün vaksin anlamına gəlirdi. Peyvəndlər xəstəlikdən qoruyur. Bütün uşaqları, istər böyükləri xəstəlikdən qoruyur. Peyvənd belə qısa və loru dildə desək, eyni virusun süni şəkildə orqanizmə yeridilməsi və orqanizmin ona qarşı olan mübarizəsi deməkdir, elə mi? Bəli, hər bir xəstəliyin, hər bir mikrobun xəstəlik törətmə qabiliyyəti var, bir də ki, antigenlik qabiliyyəti var. Yəni ki, ona qarşı da bir immunitet yaratma qabiliyyəti var ki, xəstəlik ona tutulmasın. Xəstəliyin burada peyvənd verilməsinin loru dildə anlaşılması budur. Xəstəlik törətmə qabiliyyəti zəif edilmiş, amma antigenlik, yəni ki, xəstəliyə qarşı əks cisimlər hazırlayır. Hər bir mikrob öz üstündə antigen gəzdirir. Antigenə görə bədəndəki hüceyrələr onları tanıyır, onlara qarşı anticisimlər əmələ gəlir. Mikrob bir dəfə bədəndə qarşılaşırsa, ona qarşı anticisimləri yaradır. Artıq ikinci dəfə qarşılaşma olduğunda hazır anticisimlər mikrobun üzərinə hücum eləyir, onu zərərsizləşdirirlər, neytrallaşdırırlar. Peyvənd verilməsinin amacı budur. Xəstəlik qabiliyyəti azaldılmış, tamamilə yox edilmiş, amma antigenlik qabiliyyəti qalan mikrobun kiçik dozada bədənə verilərək bədənin buna yavaş-yavaş alışdırılması məqsədincüdür. Peyvəndin qısa mənası budur. Peyvəndin bədəndə də xüsusi immunitet formaları vardır. Aktiv immunitet var, passiv immunitet var. Aktiv immunitet xəstəliyin özünün keçirdilməsi və yaxud bu cürə peyvənd olunması nəticəsində yaradılan bir immunitetdir. Passiv immunitet isə xəstəliyi keçirilmiş bir adamın qanından və yaxud hər hansı bir qanın serumundan, burada ana sütü ilə alan immunitet misal üçün passiv immunitetdir. Passiv immunitet güvənli deyil, çünki qısa müddətə qoruyur. Ana sütün alan uşaqlar 6 aya qədər passiv immunitetdən yararlanırlar. Ananın keçirdiyi xəstəlikləri, hansı ki anticisimləri sütdə var, 6 aydan sonra tamam müdafiəsiz vəziyyətdədirlər. Xəstəliklərə qarşı, yoluxucu xəstəliklərə qarşı, onsuz da zəif orqanizmlərdir, onlar tamam müdafiəsiz qalırlar. Aktiv immunitetlə bunu dəstəkləmək lazımdır. Ona görə də peyvəndlər uşağın daha çox belə müdafiəsiz olduğu, zəif olduğu zamanda və yetərli xəstəliklərlə qarşılaşana qədər uşağı bu xəstəliklərə qarşı hazırlamaq məqsədi ilə ona görə peyvəndin tez başlanması mühüm əhəmiyyət kəsb eləyir. Mən biraz araşdırma aparmışdım dünən, çünki həqiqətən də mövzu çox maraqlıdır. Misal üçün, peyvəndlərin zərəri ilə bağlı İsrailli həkimin iddiası da var. Həkim Lev Levitin bir fikri var ki, sən deməm, Yahudi həkimin sözlərinə görə uşaqlarda peyvənd vurulmağın heç bir faydası və köməyi yoxdur. Onun fikrinə görə, yaş yarımına qədər uşağa 3-5 valentli vaksinlər də daxil olmaqla 30-a yaxın peyvəndlər vurulur və nəticədə görürük ki, uşağa vurulan peyvəndlərə qəribə və bəzən də çox ciddi bir fəsadlarla üzləşirlər. Kimdəsə qıc olma olur, kimdəsə daha ciddi fəsadlarla rastlaşır. Sizin buna qarşı bir fikriniz var? İlk öncə belə deyim, peyvəndlər ümumi istifadəyə verildiyi andan peyvəndin əleyhidarlarda öz mübarizələrinə başlayıblar. Yəni ki, 1800-cü illərdən İngiltərədə hətta əhaliyi qorxudurdular ki, inəkdən hazırlanan vaksini vurdursa, sizin uşaqlarınız heyvan xüsusiyyətləri kəsb eləyəcək. Bu yazarlar çoxdur. Yəni ki, İsraillinin yazdığında yalan payı çoxdur. Bu dəqiqə Azərbaycanda və
Türkiyədə. Türkiyə 13 xəstəliyə görə xəstəliyi peyvənd edir. Azərbaycan 10 xəstəliyə görə məcburi peyvənddir. Məcburi deməyək, vacib olan peyvəndlər. Mən indi o peyvənddən hansının vacib, hansının qeyri-vacib olduğunda irəli sürə açıqlamağa çalışacağam. Xəstəlik hər hansı bir dərmanın əlavə təsiri olduğu kimi peyvəndlərin də bəli əlavə təsiri ola bilər. Amma bunlar o qədər bu peyvəndlərin əlavə təsiri o qədər azdır ki, peyvəndin vurulmasından yaranan faydanın peyvəndin vurulmamasından törənən zərərdən həddindən artıq çox olduğu, heç tərəzinin bir gözündə qoyulub ölçüləməyəcəyi dərəcədə xeyirlidir peyvəndlər. Hətta bildiyimə görə 2-ci Yekaterina da Rusiyada ilk peyvənd vuran şəxs olub və bunun da çox böyük bir tarixi var. Hər halda vaxtınız varsa daha sonra maraqlana bilərsiniz. Biz bugün peyvəndlərdən danışırıq dəyərli valideynləriniz. Suallarınız varsa bizə müraciət edə bilərsiniz. 404-1179 əlaqə nömrəmiz. Uzman pediatr bizimlə bərabərdir. Əlbəttə ki, onun fikrinə görə peyvəndlər mütləq olmalıdır ki, uşaqlarımız sağlam olsun. Amma düşünürüm ki, burada biraz yanaşma da fərqli olmalıdır. Çünki uşaqlarımızın daxı hər biri bir fərddir. Kimin orqanizmi daha istənilən bir viruslara qarşı çox müqaviməti yüksəkdir, kiminki daha zəifdir. Bəlkə də ola bilərmi? Yəni, bu peyvəndi vurmazdan əvvəl bir yoxlama filan keçirilmi ki, uşaq bu peyvəndi aldıqdan sonra şok keçirtməyəcək və yaxud da ki, hər hansı bir daha ağır fəsadlarla üzləşməyəcək? Peyvəndin edilməsi xüsusi peyvənd otaqlarında aparılır. Hı-hı. Peyvənd otaqları şok əleyhinə dərmanlarla, allergiya əleyhinə dərmanlarla, oksigen qaynaqları ilə mütləq təchiz olunan bir otaqlarda aparılır. Peyvənd professional tibb işçiləri tərəfindən aparılır. Öncəsində həkim tərəfindən müayinə edilir. Hər hansı bir xəstəliyi əks göstərişi varsa, peyvənd vurulmur. Peyvəndin vurulmasında hansı əks göstərişlər ola bilər? Məsəl üçün, uşağın immun çatışmazlığı varsa və yaxud bədxassiyyəli şişlər nəticəsində hər hansı bir kimyəvi terapiya alırsa və yaxud steroid dərmanları, hormonal dərmanlar alırsa və yaxud uşaqda ensefalopatiya dediyimiz ağır nevroloji qüsurlar vardırsa, belə uşaqlar peyvənd işlədilməsindən, istifadəsindən kənardırlar. Bəzi peyvəndlər yumurta embriyonun içində hazırlanır. Uşağın əgər yumurta çağrısına və yaxud yumurta ağına allergiyası varsa, belə uşaqlara da peyvənd işlədilmir. Yəni ki, peyvəndin işlədilməsi həmişə həkimin müayinəsi ilə başqa laborator yeri gəlirdikcə laborator tədqiqat nəticələrindən sonra yalnız müayinədən sonra Yəni uşaqda peyvənd olunur. Yoxlanır, bəli, hər zaman olduğu kimi. Hər zaman olduğu kimi. Yoxsa əlavə təsirləri indi mən sizə izah bütün cəmiyyətə də izah eləmək istəyirəm. Yəni ki, əlavə təsirlər hər bir dərmanda olduğu kimi peyvəndlərdə də əlavə təsirlər yox deyil. Valideynlərin bu dəqiqə peyvənd vurdurmamasının ən çox səbəbi qızdırma olacaq deyə difteriya, göy öskürək, tetanus peyvəndin bunlar vurdurmaq istəmirlər. Çox yüksək qızdırma verən, çünki bəzi peyvəndlər var, bunlar qızılca parotit məxmərək xəstəliyinin olduğu 12-ci ayın peyvəndi var. Hı-hı. 12-ci ayın peyvəndi, bir də difteriya, göy öskürək, tetanusun olduğu peyvəndlər bəzi uşaqlarda 1750 xəstədən birində yüksək qızdırma şikayəti verə bilər. Amma bu bir qızdırmaya görə valideyn uşağına o peyvəndi elətdirmirsə, peyvənd artıq kompleks formada buraxılır. Bu dəqiqə peyvənd 6 dərman içində, 6 komponent, 6 xəstəliyə qarşı uşaqların çox canlıların acımaması üçün 6 xəstəlik bir iynənin içindədir. Bir iynənin içindədir. Valideyn əgər onun içindəki göy öskürəyə görə vurdurmursa ki, uşağın qızdırması olacaq bir günlük, iki günlük ki, bu o qədər də faciə, dramatik yanaşacaq bir durum deyil. Doktor, inanmıram ki, sırf qızdırmaya görə valideyn onu qoymasın. Yəqin ki, bir ehtiyat naminə, yəni bu vaxtı nə Yəni, bunlar bu xəstəliyə qarşı, bu peyvəndi vurdurmurlarsa, əlavəsində ondan başqa hepatitdən də müdafiəsiz olur uşaq, difteriyaya qarşı da müdafiəsiz olur, bu dəqiqə göy öskürək çox yayılıb, göy öskürəyə qarşı da müdafiəsiz olur. Ayrıca 12-ci aylığında qızılca, parotit, məxmərək peyvəndinin də sırf bu səbəbə görə vurulmaması və yaxud hər hansı bir başqa səbəbə görə vurulmaması qızılca xəstəliyinin
yenidən meydana çıxmasına səbəb ola bilər. Və yaxud parotiddir, məxmərəkdir. Bunlar çox pis fəsadları olan bir xəstəlikdir. Yəni ki, əsrimizin əvvəllərinə qədər çoxlu ölümlər olub. Mən ədəbiyyatdan misallar çəkmək istəyirəm. Aha, Rəşad Nuri Güntəkinin Çalı quşu əsərində balaca bir qız surəti var. Hı-hı. Munisə. Doğrudur. Munisənin ölümü difteriyadandır. Orada həkim də boğazına baxarkən xəstəlik difteriyadan öldü. İkinci tərəfdən böyük ədib Cəlil Məmməkuluzadənin Danabaş kəndinin əhvalatlarında balaca bir uşaq surəti var, Əhməd. Orada yazır ki, balaca Əhməd artıq yoxdur. Bir ildir Əhmədi keçən il boğaz ağrısı tutub öldü. Əhməd difteriyadan ölüb. Dünyanın məşhur şəxsiyyətlərindən Frederick Delano Roosevelt poliomiyelit keçirdib iflic olmuşdu. 39 yaşındaykən əlil olmuşdu. Stalin çiçək xəstəliyindən sonra üzündə çopurlar qalmışdı, əlində iflic keçirmişdi. Yəni ki, bu sayıları həddindən artıq çoxaltmaq olar. Bu dəqiqə peyvəndin vurulmaması Azərbaycan başqa hər yerdə olduğu kimi qonşu ölkələrdə də biz görürük. Peyvəndin vurulmaması bir çox infeksiyon xəstəliklərin yenidən baş qaldırmasına gətirib çıxara bilər. Yaxşı, bizə kim qarant ola bilər? Kim bizi sığortalaya bilər ki, övladımıza vurulan bu peyvənddən sonra mənim uşağımda bir problem olmayacaq? Belə bir şey var. Bütün tibbdə, tibbin heç bir sahəsində 100% garantiya deyilə bir şey yoxdur. İnsan o zaman valideyn öz məsuliyyəti özü üzərinə götürür. Bəli, burada bəzi cəhətlər vardır. Valideyn istəyə bilər, valideyn deyə bilər ki, mən sərbəstəm, bu mənim azad iradəmdir, mən peyvəndi vurdurmuram. Hı-hı. Amma uşağın sağlamlığı ortaya gələndə, fərdin azadlığı, cəmiyyətin mənafeyi ilə qarşı-qarşıya çıxanda cəmiyyətin mənafeyi, cəmiyyətin sağlamlığı hər zaman üstün olmalıdır. Hər halda bir valideynin, mən bu məsələyi indi açıqlamağa çalışıram. Valideyn fikirləşir ki, uşaq mənimdir, mən uşağıma bu iynə vurdurmuram. Hı-hı. Amma peyvətlənmiş uşaq populyasiyasının hesabına peyvətlənməmiş o kiçik azınlıq da, Hı-hı. azlıq da onlara görə xəstəliyə tutulmur. Hər bir peyvəndlərə qarşı immunitet iki cürdür. Birinci, cəmiyyət immuniteti. Hesablayıblar ki, bütün cəmiyyətdə peyvəndləmə 95% gedərsə, geridə qalan 5% peyvəndlənməmiş toplum bu 95%-in hesabına xəstəliklərdən qorunur. Amma peyvəndlənməmişlərin sayı həddindən artıq çoxaldığı halda artıq peyvəndlənmiş də təhlükədədir. Misal üçün, nə üçün peyvənd olunubsa o yenidən peyvənd olunmamaq, indi peyvənd olunmamaq, bu dəqiqə ki, peyvənd əleyhidarları həddindən artıq aktivdirlər. Hmm. Yəni, bunların xüsusi internet saytları var, Facebookda qrupları vardır. Peyvənd qarşıtı, peyvəndin əleyhidarı olan 43 min nəfər üzvü olan Facebook qrupu mövcuddur. Hmm. Azərbaycanda. Yoxsa bütün Türkiyə üçündə. Türkiyədə misal üçün peyvənd olunmayan ailələrin sayısı 2012-ci ildən dramatik şəkildə artıb 2017-də 23 min ailəyə çatdı. Yəni ki, bu ailələr sırf biz uşağımızın üzərində iradə sahibiyik vurdurmuruq. Hı. Amma uşağın belə düşünən valideynin uşağı xəstə olaraq başqa valideynin uşağını da yoluxdurursa, o zaman kim cavab verməlidir buna? Amma belə baxanda da, yəni valideyn düşünür ki, mən bu vaksini vurdurmasam, hər halda böyük bir riskdən övladımı saxlamış olaram. Kim mənə o garanti verəcək ki, mənim övladım sabah o virusa yoluxacaq, yoxsa yoluxmayacaq? Yoluxsa belə onun tədavisi var. Elə bu peyvənd əleyhidarlarının da düşüncəsi, mən keçmişdən örnəklər verməklə sadalamağa çalışacağam. 1991-ci ildə Rusiyada bir pediatr ortaya atdı ki, difteriya göy-öskürək peyvəndi leykoz xəstəliyinə səbəb olur. O zaman əhali başladı peyvənd etdirməməyə. Bu sırada difteriyanın xəstəlik halları oldu. Hətta Azərbaycanda belə görüldü. Ondan sonra Fransada bir həkim, tamam ixtisası olmayan bir həkim, dedi ki, hepatit B peyvəndi vurulandan sonra xəstələrdə dağınıq skleroz xəstəliyi artır. Dağınıq skleroza səbəb olur hepatit B. Əhali hepatit B-dən imtina etməyə başladı. Fransada hepatit B-in epidemiyası çıxdı. Nigeriyada, bugün Nigeriyada poliomiyelitin görüldüyü 3 ölkədən biridir. Nigeriya, Əfqanistan, Pakistan. Bunlar sırf belə dini cəhətlərdən, daha din mən demərəm, cahiliyyət səbəblərinə görə peyvəndin içində donuz qanı olduğunu iddia eləyərək poliomiyelit peyvəndi
qadağan eliblər və bu gün Nigeriyada, Əfqanistanda, Pakistanda poliomiyelit halları görülür. Pakistandan gəlmirmi bir hissə müəyyən inyeksiyalar? Pakistandan gəlmir, Hindistandan. Hindistandan gəlmir. Bəli. Çox maraqlıdır. Bizim peyvəndlərin bir çoxu, peyvəndlərin çoxusu, yəni ki, Hindistandan da gəlir, dünyanın başqa ölkələrindən də peyvəndlər gəlir. Mən bu misalların, Türkiyənin özündə, Türkiyədə qızılca xəstəliyi tamam ləğv olmuşdu. 2011-ci ildə Suriya böhranı başladıqda, Suriyadan çoxlu miqdarda 3 milyon qaçqın gəldi, bunların içində də böyük toplumu, böyük çoxunluğu uşaqlar təşkil edildi. 2013-cü ildə Suriyada, Türkiyədə, İstanbulda qızılca epidemiyası çıxdı, 7400 nəfər sadəcə mediada yazılan, nə qədərin qeydiyyatı getmədi, onlar bəlli deyil. Yəni ki, mən özüm, orada olarkən, mən özüm qızılca xəstəsi ilə bizim xəstəxanaya başvurduğunu görmüşəm. Əgər, yəni bir çox valideynlər, gənc ailələr olduğu üçün bir çox valideynlər o xəstəlikləri, bayaq sadaladığım xəstəlikləri, o şeylər şəxsiyyətdən üzərində, ədəbiyyatdan misal verdiyim xəstəliklər, onlar bir çox xəstəlikləri görməyiblər. Əgər görsələr o xəstəliklərin keçirilməsin, o xəstəliklərin fəsadını görsələr, heç bir zaman uşaqların peyvəndsiz saxlamazlar. Mən misal üçün qızılca xəstəliyi keçirdərək subakut sklerozan panensefalit deyilən bir xəstə görmüşəm orada. Yəni ki, bu tamamilə yeriyən, gülən, danışan bir uşağı tam boğazından bir damcı su keçməyəcək qədər iflic edib yatağa bağlı, başqalarının qayğısına möhtəz bir halə gətirəcək bir xəstəlikdir. Çox təəssüf. Dəyərli izləyicilərimiz, proqramımız canlıdır və biz bugün peyvəndlərlə bağlı müzakirəmizi edirik. Əgər sizin də suallarınız varsa, bizim uzman pediatra buyurub zəng eləyə bilərsiniz. Ekranda görürsünüz əlaqə nömrələri və düşünürəm ki, sırf peyvəndlərlə bağlı deyil də, digər mövzularla bağlı sualları ünvanlaya bilərlər. Eləmi, Ülvi doktor? Ülvi doktor İstanbul NS klinikasında çalışır. Həftəni neçə gündə çalışırsınız? Həftəni hər gün. Hər gün işləsiniz. 6-cı gün. Var mı bizə bəlli bir rəqəmlər, təxminən nə qədər insan meyillidir bu peyvəndlərin uşaqlarına vurulmasında və ümumiyyətlə Mən özümün apardığım qeydiyyata görə hər 4 uşağın biri peyvəndsizdir ki, və yaxud yarımçıq peyvənddir ki, bunlar hamısı, yəni ki, bu kiçik bir rəqəm deyil, çox yarımçıq böyük bir rəqəmdir. Yarımçıq peyvənd dedikdə nəyə nəzər edirsiniz? Yarımçıq peyvənd belə, qızdırma olmasın deyə göy özgürəyi vurdurmadıq və yaxud qızılcağı vurdurmadıq. Bəzilərini seçmə valideyn, şansımız var. Bəli, seçmə şansımız yoxdur. Valideyn öz düşüncəsinə görə, Bunu keçən dəfə bu peyvəndi vurdurmuşduq, qızdırması oldu, uşaq ağladı, uşaq narahat oldu. Öz düşüncəsinə görə o peyvəndi vurdurmur. Bayaq dediyim söhbətə qayıdıram. Artıq peyvəndlər uşaqların canı yanmasın deyə bütün peyvəndlər bir iynə ilə vurulacaq şəkildə bir flakonun içində cəmləşibdir. Tutaq ki, 6 peyvəndin olduğu xəstəlikdir, 6 peyvəndin olduğu peyvəndi vurdurmasa valideyn, bunun içində qızdırma verəcək göy özgürəyin komponentidir. Sadəcə göy özgürəyi valideyn düşünürsə, amma geridə qalan difteriyasına, tetanusuna, hepatitinə qarşı da uşağı müdafiəsiz formada buraxır və bu, tamamlanmayan peyvənd vurulmamış peyvənd kimi bir şeydir. Yarımçıq peyvənddir. Amma bayaq qeyd etdiniz ki, bir peyvəndin içində, o vaksinin içində bir neçə virusa qarşı bir... Bəli, peyvəndlər belədir. Ölü peyvəndlər var, canlı peyvəndlər var. Canlı peyvəndlər bir dəfə vurulandan sonra ömür boyu immunitet yaradır. Qızılca peyvəndi belə peyvənddir. 12 aylıqda vurulan peyvənd bir dəfə vuruldusa, ömür boyu immunitet verir. Sonradan o xəstəliyə qarşı tutulma olmur. Amma bəzi xəstəliklər, göy özgürəkdir, difteriyadır, tetanusdur, bunlar zəif immunitet verir. Bunların ona görə də peyvənd olunması 2 ay aralıqlarla 3 dəfə aparılır. Sonradan da bir doza ilə möhkəmləndirmə dozası. Bunlar qanda o alınan serumla alınan, peyvənddə alınan anticisimlər biraz azaldıqdan sonra yetişkin yaşlarda bu xəstəliyə yenidən tutula bilərlər. Ona görə, misal üçün, bir adamın əli kəsiləndə tetanus olmasın deyə, tetanus serumunda, tetanus peyvəndində ona vururlar. İkinci bir tərəfdən, peyvənd dediyimiz sadəcə mənim saydığım bu infeksiyon xəstəliklər demək deyil. Əgər peyvəndi qarşı rədd edən valideynlər onu da bilsinlər ki, əgər övladları küçədə hər hansı bir sahibsiz it tərəfindən dişləndikdə, əgər uşağı götürüb
gigiyena epidemioloji mərkəzə və yaxud hər hansı bir tibb mərkəzinə buna quduz iynəsi vurun deyə qaçırsa da, o valideynin hərəkəti dediklərinə uyğun deyil. Çünki quduzun əleyhinə vurulan da bir peyvənddir. Aha. Quduz da peyvənddir. O zaman onlar dedikləri sözün arxasında durmurlar. Bu artıq məcburi bir müdaxilədir. Biz fikrimizi tamamlayacaq. Səyyari xanım, hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyr. Xoş gəldiniz. Çox sağ olun, xoş gününüz olsun. Mən AKDS haqqında sual vermək istəyərdim həkimə. AKDS peyvəndindən sonra avuç uşaqlarda reaksiya olur, sudruq olur, temperatur olur. Hı-hı. Ən qorxduğumuz previvkadır AKDS. Onun haqqında xahiş edirəm, həkim balaca məlumat versin. Var mı qarşılıqda sualınız? Xeyr, yoxdur. Yox, təşəkkür edirəm, çox sağ olun. Biz sualı sücretimizi izlədikdən sonra geniş cavabı alacaq. Sürətdən sonra söhbətimizi davam etdiririk. Xoş gəldiniz. Bu dəqiqədən etibarən bizi izləyirsinizsə, dəyərli izləyicilərimiz, biz bugün peyvəndlərdən danışırıq. Əgər bu mövzu sizin də diqqət marağındadırsa, bizə zəng eləyə bilərsiniz. 404-1179-da əlaqə nömrəmiz və uzman pediatr Ülvi doktor bizimlədir. Sağ olsun, sayəsində bilgilərimiz də artır. Biraz öncə izləyicimiz zəng etmişdi və onun sualını artıq cavablandıraq. Bəli, qismən danışmışdıq bayaqdan. Difteriya, göyüz, kürək, tetanus peyvəndinin əlavə təsirinin çox olması. Bəli, hər bir şey söylədiyim üçün bu peyvəndin əlavə təsirləri ola bilir. Amma 3000 uşaqdan birində, 1750 uşaqdan birində qızdırma yüksək dərəcəyə, 39 dərəcəyə qədər qalxa bilər. Buna qızdırma salıcı dərmanlarla müdaxilə olunur. Bəzilərində o uşaqlardakı 48 saat içində 3 saatdan çox durmadan ağlama və yaxud ani bir halsızlıq halı və yaxud 3 günün içində həddindən qız olma keçirdə bilərsə, bu peyvənd bu uşaq üçün qadağan olunur, əks göstəriş sayılır. Amma peyvəndin hər adamda peyvəndin bu nəticələri verəcəyini də öncədən heç kim təxmin eləyə bilməz. Misal üçün, mən qısa bir dənə sadəcə statistik örnəyi verəcəm. Aha. Amerikada hər il 350 adam hamamda yıxılaraq başın kafelə vurma nəticəsində ölür. 250 adam yemək yeyərkən yeməyin qida borusuna ağciyərə qaşması nəticəsində ölür. 40 nəfər ildırım vurması nəticəsində ölür. Nə qədər adam da gecə yatır, səbah ayılmır. Bu məntiqlə çıxış eləsək, heç kim çörək yeməsinmi və yaxud heç kim yerində yatmasınmı? Yəni ki, peyvəndin hansı nəticələr, hansı əlavə nəticə verəcəyin, bizim söylədiyimiz ən çox rast gəlinən yan təsirləri var. Amma bunlar çox az halda rast gəlinəndir. Hər uşaqda rast gəlinmir. Bunlar neçə uşaqdan birində rast gəlinəcək? Mən qısaca dedim. 3000 uşaqdan birində olur. Çox güclü anafilaksiya dediyimiz çox ağır hallar isə 100000 uşaqdan ikisi üçündə görülə bilər. Yəni, bunlar statistik olaraq çox əhəmiyyətsiz bir rəqəmlərdir. Əsas uşağın sağlamlığıdır. Rüfanə xanım, hər vaxtınız xeyr olsun. Xoş gəldiniz proqramımıza. Xəcə xanım, qonağımızı salamlayıram, həkimdə salamlayıram. Sağ olun, çox sağ olun, bizə siz sağ olun. Həkimə sual vermək istəyirdim. Mənim oğlum elə bir 2 ayında peyvənd olunub. Ondan sonra hər ay boğazında çirk olurdu, mikrob deyirdilər, mikrob çıxıb. Aha. Qızdırma, hər ay biz barmaqda... 2 aylığında hansı peyvənd vurulmuşdu, nəyə qarşı vurulmuşdu? Valla, yadımdan çıxıb, indi 3 yaş olacaq oğlum. Və o peyvənddən sonra hər ay uşağın boğazında... Peyvənddən sonra, bilmirəm peyvənddən sonra oldu, onu yəni dəqiq bilmirəm. Amma hər ay mənim oğlumda elə bir boğazın çirk eləyirdi, bütün görünürdü, ağzını atan kimi görünürdü. Hər yerdə əkmə analizat vermişik, çıxdı ki, mikrob var, stafilokok, nə bilim, nə cürbəcür şeylər çıxdı. Sonra amma bir hər ay bu baş verir. Hər ay.
İndi amma bir 3-4 aydır sakitləşib dayanıb. Amma ondan sonra heç bir peyvəndi vurdurmamışam. Hər ay uşaq qızdırırdı deyə saxlamışdıq ki, yəni qızdırması çox olurdu. Ancaq antibiotik yazırdılar, nə bilim, sistemizdə. Ona görə heç nə eləyə bilmirdik. İndi yəni bu 3 yaşından sonra uşağa peyvəndləri vurdurmalıyam, yoxsa gecdi? Həkimdən soruşmaq istəyirdim, yəni vacibdir. Yaxşı sualdır əslində, doğrudur. Təşəkkür edirəm zənginizə görə, sualınıza görə. Uşağınızın xəstələnməsinin peyvənd ilə əlaqəsi olduğunu demək mümkün deyil və heç yeri, yəni ki, bunun əlaqəsi olduğunda mən düşünmürəm. Yeri gəlmişkən, bax, bu şübhəni aradan qaldırmaq üçün biz bir tutaq ki, müayinə üsulu varmı, bir araşdırması varmı ki, nədən sonra belə bir problem... 3 yaşına qədər, belə deyim, 3 yaşına qədər uşağın tez-tez boğaz infeksiyası keçirtməsi bir sıra səbəblərdən ola bilər. Uşaq birinci baxçıya gedirmi, getmirmi? Uşaq belə kütləvi yerlərdə, alış-veriş mərkəzinə, belə insandan çox toplaşdığı yerə gedirsə, bu uşaqlar tez-tez xəstələnəcək. Peyvəndi olmayan uşaqdır. Təbii ki, bəzi xəstəliklərə qarşı, bir çox xəstəliklərə qarşı antisimləri yoxdur. İkinci tərəfdən, bəzi immunitetin çatışmazlığı ola bilər, immunoglobulin A çatışmazlığı kimi və yaxud hava damcı üsulu ilə keçən infeksiyaları bu uşaqlar açıqdırlar. Çox vaxt həmişə boğazda irin olması, boğazda ərf olması hər zaman sizin yaxma verməyiniz mənasına gəlmir. Bunlar daha çox virus xəstəlikləri olurlar. Onun üçün uşağınızın müayinəsi, bəzi müayinələr, bəzi tədqiqlər olunsun, immuniteti yerindədirsə, başqa hər hansı bir iləri tədqiqat metoduna ehtiyac yoxdur. Və peyvəndinizi də elətdirə bilərsiniz. Peyvəndlər qaldığı yerdən davam edilə bilir. Sadəcə bəzi peyvəndlər yaşa görə müəyyən peyvəndlər. Misal üçün, 6 yaşı keçən uşağa göğüs-kürək peyvəndi artıq vurulmur. Amma geridə qalan peyvəndlər harada qalıbsa, oradan davam elətdirilir. Yeri gəlmiş ki, ola bilərmi məktəblərdə tutaq ki, tələb olunsun? Əgər uşağın 6 yaşına qədər bu peyvənd vurulmayıbsa və 6 yaşından sonra dediniz ki, vurmaq olmaz. Mən o mövzuya gələcəkdim. Yəni ki, söylədiyim o 6 xəstəlik ki var, onlar cəmiyyətin sağlamlığını da təhlükəyə ata bilən o xəstəliklər ki var, bunlar difteriyadır, göğüs-kürəkdir, vərəmdir, poliomiyelitdir, tetanusdur, hepatit B-dir. Bunların mən də, yəni ki, məktəblərə qəbul edilmə zamanı, uşaq baxçılarına qəbul edilmə zamanı mütləq bunların göstərilməsi, tələb olunması qənaətində yəni. Tutaq ki, olmayıb, valideyn istəmib və yaxud da ki, bilmirəm, müxtəlif səbəbdən bu vaksinlər uşaqlara vurulmayıb. Nə olacaq o zaman? O zaman xəstəliklərin artmasını görəcək və... Arta bilər də, bilməyər də. Arta bilər və artacaq. Niyə artacaq? Çünki qıraqdan gələnlər həddindən artıq çoxdur. Bu dəqiqə... Bunu hər halda artıq bu məsuliyyəti valideyn üzərinə görür. Şəhla xanım, hər vaxtınız xeyr olsun. Xoş gəldiniz proqramımıza. Xeyr, salamlayıram. Mən də sizi salamlayıram. Mənim iki oğlum var, bir yaşı tamam olacaq. Birində 3 yaş, 4 yaşı keçib. Elə 3 yaşlı oğlum təzə doğulanda travmayla doğuldu deyə onlara elə bir icazə verilmədi peyvətlər vurulmağa. Biz elə təzə bu il başladıq, keçən ildə təzə başladıq ona peyvət vurulmağa. Birin vurdurdu, sonra bu uşaqlar elə bir göğüs-kürə tutdular. Peyvənddən sonra? Bəli. Ondan sonra demək, hədə bir az kesti, göğüs-kürə tutdular. Ola bilərmi yarımçıq vurulub bu peyvənd? Çünki bayaq Ülvi doktor söylədi, əgər tamam vurulmayıbsa... Nevroloji problemi olan bir uşağa, əgər həqiqətən də nevroloji problemi varsa, çünki son vaxtlar Azərbaycanda çox geniş yayılıb, kəllə daxili təzik deyib, hamıya qadağan eləyirlər. Yəni ki, əgər elə bir problemi yoxdursa, uşaq həqiqətən nevroloji xəstədirsə, buna göğüs-kürək peyvəndi vurulmayacaq. Amma uşaq... Amma vurulubsa və sonradan bu problemi yaşayırsa? Vurulubsa, ondan sonra bütün peyvəndlərin vurulmadığını dedi. Yanılmıramsa, bütün peyvəndlər vurulmayıbdır. Vurulmuşdur sizin uşağınıza göğüs-kürək peyvəndi? Peyvət vurulmamış. Təzəldə bir də peyvət vuruldu. 3 yaşı var idi uşağın. Bir də peyvət vuruldu, o da qızılcaya qarşı idi, sevələmirəmsə. Onu vurulmuşdu. Amma sonra da o xəstələndi uşaqlar, göğüs-kürə tutdular ikisi də. Hələ də öskürürlər. Ya onlara yenə peyvəndə başlamaq olar, yoxsa yox? Onlara tutubsa, əgər göğüs-kürək təsdiq olunubsa, laborator müayinə ilə təsdiq olunubsa, uşağınızın da nevroloji bir defekti varsa, Allah qorusun, hər hansı bir üzvdə parezdimi və yaxud paralizdimi, belə bir şey varsa, o zaman o vurulmayacaq sizin uşağınıza. Əgər yoxdursa, ondan sonra geridə qaldığı bir yerdən davam oluna bilər.
Yəni vurulmadan hər halda, hər halda uşağı görmədən, müayinə etmədən bir şey demək olmur belə. Bu da doğrudur əslində. Amma əgər bu göy öskürək belə deyək də virusunu yoluxubsa, sonradan bu vaksini vurmağın mənası varmı? Yəni gələcəkdə təkrar belə, bu virusu belə deyim, yoluxa bilərmi? 6 yaşa qədər olan uşaqlarda oluna bilər. Çünki yetkinlik yaşına çatan uşaqlarda belə, böyüklər arasında belə göy öskürək görünür. Göy öskürək çünki söylədiyim immunitetə aiddir. O belə az miqdarda olan immunitet, qısa müddətli immunitet buraxır. Qanda azaldıqdan sonra təzdəndən o xəstəliyə tutula bilər. Və bir də bir müəmmalı məsələ var. Bu vaksinlərin özəl klinikalarda, özəl xəstəxanalarda yüksək qiymətlə satışa buraxılması ilə bağlı və dövlət xəstəxanalarda, poliklinikalarda isə təbii ki, bu pulsuzdur. Və bir çox insanlarda belə bir fikir yaranır ki, özəl sektorlarda, özəl tutaq ki, xəstəxanalarda, klinikalarda olan peyvəndlər bu xüsusi bir peyvəndlərdir, keyfiyyəti qat-qat daha yaxşıdır, daha üstündür. Bir uzman pediatr olaraq sizin də fikriniz çox önəmlidir bu məsələ ilə bağlı. Belə deyim, peyvəndlərin özəl xəstəxanalarla dövlət müəssisələri arasında, dövlət müəssisələrində aparılan peyvəndlərin arasında tərkib etibarilə, qoruyuculuq etibarilə, keyfiyyət nöqteyi nəzərdən heç bir fərqi yoxdur. Sadəcə belə deyim, dövlət xətti ilə gətirilən dövlət xəstəxanalarında olan peyvəndlər kütləvi peyvəndləmə üçün nəzərdə tutulur. Tutalım bir ərazidə yerləşən uşaq poliklinikasında həftənin bir günü 150 uşaqmı, 250 uşaqmı, onların sayına görə peyvənd açılır. Bəzi vaxt bunlar bir dozalıq olur, bəzi vaxt 10 dozalıq olan peyvəndlərdir. Açılır, eyni gündə də böyük bir uşaq qrupuna vurulur. Buna görə bu həm dövlət xətti ilə gətirildiyi üçün, həm də böyük dozalardan 10 dozalıq, 20 dozalıq flakonlar işlədildiyi üçün bu təbii ki, ucuz olur. Amma özəldə belə bir şey yoxdur. Özəl xəstəxanaya fərdi olaraq başvuran, sifarişlə hər adam özəldə gəlib peyvənd vurdurmaq istəmir. Özələ gələn uşaq gündə bəzən elə olur ki, həftədə 2 uşaq gəlir və ya 3. Onlar üçün fərdi flakonlar olur. Eyni flakonun, tək sifariş olduğu üçün, tək istifadə olduğu üçün təbii ki, onun fərqi qiyməti baha olur. Fərq buradan qaynaqlanır. Yoxsa qoruduğu xəstəliklər tərəfindən baxdıqda heç bir fərq yoxdur. Bu vaksinlərin keyfiyyəti demək olar ki, eynidir. Əsas buydu. Mənə gəlir ki, dəyərli valideynlərimiz üçün də önəmli məsələlərdən biri də budur. Çünki əlbəttə, yəni belə də baxanda çox ucuz da qiymətə vurulmur həmin özəl məsələlərdə olan bu vaksinlər. Və nəyə görəsə bir çoxlarında belə bir fikir yaranmışdı ki, bu vaksinlar daha keyfiyyətlidir, daha özəldir. Çünki bir çox ölkələrin də istehsal etdiyi vaksinlər var. Onlardan bayaq bir neçəsini biz sadaladıq. Amma keyfiyyət etibarilə dəyərli valideynlərimiz yəni heç də seçilmir. Dövlət xəstəxanalarında, polikliniklərdə vurulan vaksinlərlə özəl müəssisələrdə vurulan peyvəndlər. Ən əsası buydu, bunu da bizim dəyərli uzman pediatrın dilindən eşitdik. Və burada yaş qrupu çox önəmlidir. Tutaq ki, yeni doğulmuş uşaqlara məcburi, yəqin ki, müəyyən bir vaksinlər var ki, vurulur ki, gələcəkdə ən əsası onu yoluxucu xəstəliklərdən qorusun. Bunlar hansılardır? Biz onları sadalaya bilərikmi? Sadalayaq. Yəni ki, uşaqlara erkən yaşda, bayaq söylədiyim ki, uşaqlarda erkən yaşda başlayırıq ki, uşaq artıq immuniteti xəstəliklə qarşılaşana qədər artıq qorunmalı olsun. Bunlar difteriya, göy öskürək, tetanus, hepatit, hemofilus, influenza, pneumokok peyvəndləridir. Bu peyvəndlərin olunması vacibdir. Qızılca, məxmərək, parotit də bunların içində. Bunlar vacibdir. Başqa peyvəndlər vardır, hansı ki, arzuya görə vurulur. Bunlar da rotavirus peyvəndi ola bilər, su çiçəyi peyvəndi ola bilər. Bunları əhalilə, bəzi biraz böyük yaş qrupuna, insan papilloma virusuna qarşı tutulmaması üçün bəzi peyvəndlər var və yaxud qrip peyvəndidir. Bunlara belə deyək, bunlar olmasa da olar. Olar. Amma və istənilən yaş qrupunda bu peyvəndləri biz vurdura bilirik, eləmi? Bəli. Misal üçün qrip peyvəndi qrip sezonunda vurulur. Hər yerdə qrip oktyabr ayından mart ayına qədər bu istənilən xronik xəstəlikləri olan, tez-tez xəstələnənlərə qrip peyvəndi vurula bilər. Və yaxud su çiçəyindən qorxan biri su çiçəyi peyvəndi ilə özünü peyvənd etdirə bilər. Və yaxud ailə rotavirus diareyasından qorxursa 8 ayına qədər uşağa damcı yolu ilə bunu verə bilər. Yəni, bu ailənin tam seçimidir. Amma düşüncəm odur ki, mənim fikrimcə sadaladığım vacib peyvəndləri
mütləq bunlar valideynləri də bilinçli olmalı şəkildə uşaqlarının, nə öz uşaqlarının, nə də başqa uşaqların, cəmiyyətin uşaqlarının sağlamlığını təhlükə qarşısına atmamalıdırlar. Məncə bu haqda yetərincə marifləndirici söhbətlər aparılmasına ehtiyac var və müəyyən qədər də sərt tədbirlər görməsini mən tərəfdarıyam. Nə gözəl, bax bunu İstanbul NS Klinikasından dəvətli uzman pediatr Ülvi Əliyev söylüyür və əlbəttə ki, 2013-cü ildən 2018-ci ilə qədər Türkiyədə çalışmış, ixtisaslaşmış, uzmanlıq dərəcəsini almış bir insandır. Sağ olsun, bugünkü dəvətimizi qəbul edib bizimlə bərabərdir və biz bugün peyvəndlərdən danışırıq. Ülvi doktor, həddindən artıq zənglərimiz çoxdur. Gülnarə xanım, xoş gəldiniz proqramımıza. Ay, mən nə qədər gözləmədim. Gülnarə xanım, televizorunuzun səsini zəhmət olmasa tamamilə alın ki, biz sizi rahat dinləyə bilək, siz də bizi eşidə biləsiniz. Aynurə xanım. Ay, çox üzr istəyirəm. Aynurə xanım, salam, Xəcə xanım. Xoş gəldiniz, salam, salam. Mənim sualım həkimədir. Mənim qızımın 4 yaşa keçib 2 aydır. Amma ki, bütün peyvəndlərdə olub. Amma bunu sadəcə ayda bir dəfə, 2 dəfə bu uşaq xəstələrinin ən çox da öskürəkdir. Amma bütün peyvəndləri vurdurmusuz. Bütün peyvəndləri bu yaşda həkim nə vaxt çağırıbsa, biz gedib o peyvəndləri vurdurmuşuq. Bu uşağı xəstəlikdən qurtara bilmirik. Ayda bir dəfə, iki dəfə bu uşaq mütləqdir ki, öskürək qızdırma olur. Həkimə də müraciət edirik, siroflar yazır, antibiotik yenə gəlir, eyni təkrarlanır. Vəziyyətə çıxır. Aha. Amma bir valideyn kimi sizin fikriniz də mənim üçün çox maraqlıdır. Siz necə yanaşırsınız bu fikrə? Peyvəndlər vurulmalıdır mı, yoxsa yox? Məncə vurulmalıdır, çünki mən biraz məsuliyyətli insanam, qorxuram ki, nəsə bir əlbəttə, bir fəsadla üzləşməsin deyə. Ürəyimdə qalar ki, hardasa vurmadım. Nə üçün etmədim. Anlayıram sizi. Buyurun, Ülvi doktor. Nə deyərsiniz? Bax, bütün inyeksiyalardan, bütün peyvətlərdən... Bir soruşum ki, uşaq baxçıya gedir, getmir. Uşaq baxçıya gedir. Baxçıya gedir. Gedir. Yəni ki, baxçıya gedən bir uşaqda qapalı yerdə bütün günü çoxlu sayda uşaqla təmasda olan ki, bunların içində gizli formada olan infeksiyalar var. Hava damcı yolu ilə yayılan infeksiyalar var. Yəni ki, uşaq peyvəndlərdən olunmağınız, peyvənd olunmağınız sizin uşağınızı mənim sadaladığım 10 xəstəlikdən, 10 xəstəlikdən qorxulu olan, cəmiyyət üçün qorxulu olan ölümcül təhlükə daşıyan o 10 xəstəlikdən qoruyur. Sizin uşağınızın tutduğu xəstəlik hava damcı infeksiyası. Belə deyək, həddindən artıq çox viruslar bunu törədə bilir. Parainfluenzadır, rinovirusdur, respirator sinsitial virusdur, enterovirusdur, koksakidir. Saysız miqdarda viruslar ola bilər. Bunlar kəskin respirator xəstəliklər adı altında gedir. Bunlar burun axıntısı, qısa müddət öskürək. Əgər uşağınız bir ildə 8 dəfədən tez-tez xəstələnirsə və yaxud 2 dəfədən çox qulaq infeksiyası kestirsə, irin gəlirsə qulağından, ağzında tez-tez yaralar varsa və yaxud anal bölgədə yaralar olursa, tez-tez sətəlcəm keçirərək xəstəxana yatırsa, bu immun yetməzlik tərəfindən düşünülə bilər. İmmunitetində bir qüsur olduğu, immunitetdə az olduğunu göstərə bilər. Yox, söylədiyim kriteriyalar yoxdursa, uşağınız da baxçıya gedirsə, qapalı bir toplumda uşağın xəstələnməsi mahaldır, belə deyək. Belə düşünsək, heç cürə biz uşaqlarımızı qoruya bilmərik. Çünki bəli, toplum bu dəqiqə, bu dəqiqə mövsümdür. Yəni ki, belə bir şeylər var. Hava infeksiyası var, damcı infeksiyası var. Damcı infeksiyası, tutaq ki, bir sinifdir. Damcı infeksiyası 5 mikrondan yuxarı hava hissəcikləri ilə yayılır. Tutaq ki, sinifdir, arxa partada bir uşaq öskürdü. Bu təmas, bunun öskürdüyü 5 mikrondan kiçik mikrob hissəcikləri qarşıdakı adamla üz-üzə olmayınca, onun öskürüyü 1 metrə məsafəyə, 2 metrə məsafədə qarşıdakı tərəfin gözünə, burnuna, ağzına təmas etmədiyi sürəcə bu, bunu xəstələndirməz. Amma bəzi xəstəlik var ki, bayaq saydığım xəstəlik, qızılcadır, vərəmdir, su çiçəyidir. Belə bir uşaq qapalı bir otaqda 3-cə dəqiqə hava ilə nəfəs alsa, ondan sonra içəridə kim varsa, oradan keçən adamlar belə xəstələnəcək. Çünki bunların havaya bunlar aerozol buraxırlar. Bu aerozol tənəfüs yolu ilə 5 mikrondan kiçikdir. Havada asılı formada qalır və onun yoluxması üçün direk başqa birinin kürəyinə oturan, arxada oturan uşaq, önündəki şagirdin kürəyinə tərəf öskürsə belə, eyni havadan tənəfüs eləyibləsə o sinifin hamısı xəstələnəcək. Qızılcadan, su çiçəyindən, başqa xəstəliklərdən. Hava yolu ilə keçən xəstəliklər söylədiyim bu üçüydü.
Bir də uşaqlarda əgər immun sisteminin zəiflənməsi də varsa, o zaman nə etməliyik biz? İmmun sisteminin zəiflənməsi, uşağın söylədiyim şikayətlərin olub-olmaması, həkim müayinəsi, bir də bəzi laborator tədqiqlər var, o tədqiqlərin olunması ilə söylənə bilər uşaqda immun yetməzlik. Yəni onlara peyvəndlər vurulmamalıdır mı o zaman? İmmun yetməzlik olan xəstələr olanlara. Xroniki xəstəliklər var, nə bilim, bəzi kolitlər var və yaxud da ki, ümumiyyətlə. Hər xəstəlik bayaq mənim saydığım kimi peyvəndlər, canlı peyvəndlər var, bir də öldürülmüş peyvəndlər var. Bu peyvəndlərin içində, misal üçün, vərəm peyvəndi, BCG dediyimiz həyatın ilk aylar, ilk günlərində aparılan peyvənd, bu canlı peyvənddir. Qızılca peyvəndi, canlı peyvənddir. Misal üçün, uşağın immunitet xəstəliyi varsa, anadan gəlmə immun çatışmazlığı varsa, ki, immun çatışmazlıq çox ağır bir xəstəlikdir. Uşağa orqan nəqli olunubsa, tutaq ki, qaraciyər nəqli olunubsa, böyrək nəqli olunubsa, uşaq hər hansı bir başqa bir səbəbdən immunitetin azaldacaq miqdarda hormonal dərman alırsa, və yaxud kimyəvi terapiya alırsa, belə uşaqlara canlı peyvəndlər vurulmur. Canlı peyvəndlər vurulsa, belə uşaqlar o xəstəliklə xəstələnə bilərlər. Amma uşaq, söylədiyim kimi, çoxlu qələbəlik yerə, adamın çox olduğu bir yerdə gedirsə, bu uşağın immuniteti də normaldırsa, söylədiyim az öncə o kriteriyalara cavab vermirsə, uşağın immunitetində başqa şeylər var. İmmunoglobulin A çatışmazlığı olan uşaqlar var. Bu sadəcə ağız boşluğunda, bağırsağın içində yetəri qədər sekretor immunoglobulin A dediyimiz bir maddənin az olmasıdır. Belə uşaqlar qıraqdan gələn xəstəliklərə tez-tez tutulurlar. Belə bir şey olursa, bu uşaqlara erkən vaxtda diaqnoz qoyula bilir. Amma bunlar immunoglobulin A çatışmazlığının olması peyvənd üçün əks göstəriş tələb eləmir. Sadəcə o uşağın nədən xəstələndiyi ən çox baxçıya gedir və başqa xəstələndiyi mikroblar başqa viruslardır. Virus yolu ilə xəstələnir, ona görə xəstələnir. O, bizim söylədiyimiz peyvəndlərdən olunan bir xəstəlik tutmur o. Və bu günlərdə bu haqda mən qeyd etmişdim ki, dəyərli valideynlər, siz də çox xahiş edirəm bu məsələlərə bağlı həssaslığınızı göstərin. Çünki əgər evdə uşağınızda hətta yüngülvari bir soyuq dəyməsi belə varsa, və yaxud da ki, qripdirsə, çalışın o günlərdə onu evdə saxlayasınız, evdə müalicə edəsiniz və digər uşaqların arasında onu göndərməyin. Çünki bu halda, yəni yazıq deyilmi digər uşaqlara da? İstənilən halda valideyn üçün yox, böyük bir əziyyət düşür. Digər uşaqların çəkdiyi bu əziyyəti, əlbəttə ki, insanlar, baxdıqca insan dözə bilmir bu ağrıya. Çünki qızdırması var bunun fonunda, bu uşaq bu qızdırmanı necə keçirdəcək, bu xəstəliyi necə keçirdəcək. Biz bugün peyvəndlərdən danışırıq. Dəyərli uzman pediatr Ülvi Əliyev bizimlə bərabərdir. NS, İstanbul NS klinikasında çalışır. Hər gün, həftənin 6 günündə çalışırsınız və biz bugün peyvəndlərə toxunduq. Çünki həqiqətən də mövzu çox aktualdır və bugün doğrudan da həddindən artıq zənglərimiz çoxdur. Və hər zaman bu aktuallığını saxlayacaq. Çünki bir çox valideynlər söylüyür ki, mən bunun tərəfdarı deyiləm, digərləri isə tam bu içinin rahatlığı olsun deyə, övladının sağlamlığını düşünərək mən bütün peyvəndləri vurdururam deyir. Əlbəttə ki, bizdə belə məcburi bir, bildiyim qədər bir qanun yoxdur. Yenə də bütün məsuliyyət istənilən halda valideynin üzərinə düşür. Və bilirsiniz ki, bəzən ailədə çox uşaqlı ailələrdə, bəzən olur ki, tutaq ki, bir övladı və yaxud da ki, iki övladı, misal çəkirəm, Qızılçayda artıq xəstə yatırlar evdə. Digər sağlam uşağı valideyn qəsdən digər o xəstə olan uşaqlarla belə deyək də, bir arada olmasını məcbur edir ki, sən də bir dəfəlik xəstələn də bu canından çıxsın. Nə qədər doğrudur bax bu yanaşma? Yəni ki, söylədiyiniz daha çox 60-cı, 70-ci illərin ailələri üçün çox xarakterik idi. Hətta o zaman, bu günümüzdə də inanırıq ki, var. Bəlkə də azlıq təşkil edir, amma var. Belə deyim. Yəni ki, o zamanlar geniş ailə modeli var idi. Ailənin bir də böyüyü var idi. Evin böyüyü durumunda olan bir axsaqqal, ağbirçək var idi. Onların gənc ailələri, gənc oğulları, qızları var idi. Evlərdilər qalabalıq şəkildə, bir evin müxtəlif otaqlarında yayılacaq şəkildə paylaşırdılar. Bu ailələrdə söylədiyiniz metod bəli olurdu. Evdə uşağın biri xəstələnir. O birlər də keçirirdilər və buna qarşı immunitet yaranırdı. İndi ailə modeli dəyişdi. Çəyirdək ailəsi deyilən kiçik ailələr oldu. Ailələr evlənirlər, ayrı yaşamağa başlayırlar. Bunların yetərincə infeksiyon xəstəliklərdən ananın çox məlumatı yoxdur. Və yaxud uşağa necə? Əvvəllər daha çox məlumatlı idi. Əvvəllər daha çox məlumatlı olurdu demirəm. Yəni ki, ailələr bir yerdə çox
sıx şəkildə yaşadıqları üçün bu xəstəliklər çox rast gəlinirdi. Qızılcan çox yayılması, bəli, mən söylədiyiniz kimi xəstələri aparıb xəstənin stəkanından su içirdilməsin, xəstə ilə eyni yataqda yatırdılmasın ki, qızılca tutsun, onu da bəli görmüşəm. Yəni ki, bunlar çox səhv bir tendensiyadır. Amma bu infeksiya yoluxanlar da olub, yoluxmayanlar da olub. Bunlardan biri, misal üçün, bariz nümunə mənəm. Vaxtı ikən uşaqlıqda qardaşlarım qızılca keçirmişdi. Anam qəsdən onların yanında yatızdırırdı məni ki, bir dəfəli sən də bu xəstəlikdən qurtar, amma bugünə qədər, bildiyimə qədər heç vaksin olunmayıb mənə. Yəni, istənən halda bu risk faktoru hələ də daşıyıram, elə mi? Daşıyırsınız, bəli. Mənim özüm də sizin kimi, yəni, elə olmuşam, evdə uşaqlar tutubdu, bacılarım tutubdu. Mən evdə o zaman onların stəkanından içirdiklərim belə uşaq yaşımda tutmamışam, amma sonradan bəlli olub ki, məndə immunoglobinlər sıxdı. Yəni, analiz veriləndə, analiz verdirdim, orada immunoglobinlər, qızılca immunoglobinləri müsbət idi. Keçirtmişəm, amma yüngül formada keçirtmişəm, bəli. Yəni, bəlli bir yaşdan sonra onu yoxlamaq olarmı? Bəlli bir yaşdan sonra, bəli, hər zaman baxmaq olur. Yəni ki, immunoglobinin gələr, ömür boyu qalır. O, qarşılaşmayı və xəstəliyi keçirdilməsini göstərir. Biz bugün peyvəndlərdən danışırıq, dəyərli izləyicilərimiz. Əgər suallarınız varsa, vaxtımız da var, bizə qoşula bilərsiniz. Vaxt varsa, mən bəzi mövzularda ən çox cəmiyyətdə peyvəndlərə qarşı əleyhidarlıq hansı söhbətdən sonra oldu? 1998-ci ildə dünyanın ən məşhur Lancet tip jurnalında ixtisasca gastroenteroloq olan Andrew Wakefield bir məqalə yayımladı. Bu məqalədə xəstə sayısı çox az olmasına rəğmən adam böyük bir iddia etdi. O iddia da 12 il ərzində jurnallarda qaldı. Peyvənd əleyhidarları bundan daha çox bəhrələndilər. Üçün? Bu adam deyidi ki, qızılca peyvəndi autizm yaradır. Doğrudur. Sadəcə 12 xəstənin üzərində götürülən bir çalışmanın nə qədər yanlış olduğu sonradan sübut olundu ki, Finlandiyada 91-ci ildən 98-ci ilə qədər. Deyəsən, onun öz evladında autizm problemi yaranmışdı o daha sonra. O mövzu 91-ci ildən 98-ci ilə qədər 573 min uşağın qatıldığı bir dənə çalışma apardılar. O çalışmada heç birində qızılca peyvəndi ilə autizm arasında əlaqə görünmədi. Olmadı, doğrudur. Ondan əvvəl, ondan daha çox miqdara çıxdılar. 1 milyon yarım uşağa baxdılar. Onlarda da autizm arasında əlaqə görülmədi və 2008-ci ildə onun həkimlik lisensiyasını ləğv elədilər. Aldılar, həkimlik fəaliyyətinə veto qoydular. Bu dəqiqə də ən çox cəmaatın dilində olan peyvəndin autizm yaranır kimi bir cəfəng, belə deyək, cəfəng iddiadır bu yatır altında. Bu dəqiqə bəzi sosial media qurumlarında məşhur adamların da belə fikirlərdə olması bunlara şərait yaradır. Tutaq ki, ən çox bunlardan Robert Sears deyə bir pediatr var, kitabı da var. Onun da 2018-ci ildə, o belə deydi hətta, deydi ki, siz uşağınızı peyvənd etdirməyin, bunu heç kimə deməyin. Gizli saxlayın, uşağınızı peyvənd etdirməyin, o peyvənd, amma bunu çox adama söyləməyin. Peyvənd olunanların içərisində gizlicə dolaşsın, onların hesabına sizin uşağınız xəstə olmayacaq. Belə öz kitabında, öz tərəfdarlarına hətta belə yazdığı da var idi. 2018-ci ildə onun da əlindən alındı lisensiyası. Sonra Russell Blaylock var, bunların ən çox iddia etdikləri qaynaqlardan biridir. Bu adam da neyrocərrahdır, onun da iddiaları tamam boş bir fikirlərdən ibarətdir. Əsasızdır. Misal üçün, məşhur adamlardan bəziləri peyvənd əleyhinə kampaniyalara qoşulmaq, bunlar toplumun öndə gedənləri, yəni fövqəladə sözü keçər insanlar olduğu üçün bunlar da sıradan insanlara çox güclü təsir edir. Robert De Niro oğlunun xəstəliyin peyvəndilə bağlayıb ən qatı anti-peyvənd olan aktyorlardan biridir. Jim Carrey, bu da peyvənd əleyhinə kampaniyalara qoşulması ilə məşğuldur. Yəni ki, belə bir adamların da səhv yolda olub. Amma belə bir təsdiqləyici məlumat varmı ki, misal üçün, dünyaca məşhur bir insanların övlətləri sırf peyvənddən sonra bu kimi problem var? Çox özür istəyirəm. Ağdamdan İlahə xanım telefon xəttində də onun sualını alaq. Daha sonra fikrimizi tamamlayarıq. Buyurun. Xoş gəldiniz İlahə xanım. Alo, salam, hər vaxtınız xeyir olsun. Salam, xoş gəldiniz.
sizi və doktorunuzu salamlayıram. Biz də sizi salamlayıram. Çox sağ olun, gözəl mövzu qoymuşsunuz. Mənim iki evladım var. Allah saxlasın. Üzr istəyirəm hər kəsdən. İki evladım var, ikisinin də heç birisi peyvənd olunmayıbdır. Bircə dəfə anadan olan günü mənim əleyhinə peyvəndidir. Besici deyilən bir peyvənd olunub hər ikisi. Neçə yaşı var İlahə xanım uşaqlarınızın? Qızımın 3 yaşı bir həftə də tamam oldu. Oğlumun isə 1 yaş 8 aylıqdır. Çox sağ olun. Amma qızımda anadan gəlmə qan zəifliyi var idi. 2 dəfə, yəni ona elə bir ki, qan köçürülübdür. Yəni o dövlətdə yəni satılan qandan köçürülübdür. Belə bil. Ondan qan zəifliyi olduğuna görə həkimlər icazə verməmişdi. Yəni dedi ki, immuniteti zəifdir də, ona peyvənd olmaz. Hə. Yəni, sizin övladlarınıza, çox üzr istəyirəm, peyvəndlərin vurulmaması üçün həkimlərin bir göstərişi olub, eləmi? Bəli, qızıma bəli, oğluma xeyir, amma qızımda analiz vermişik, anadan gəlmə qan zəifliyi ilə doğulmuşdu. İndi sizin sualınız nədən ibarətdir, narahatsızmı? Sualım ondan ibarətdir ki, bu doğru fikirdirmi? Qan zəifliyi ilə doğulan uşaqlara, doktora demək istəyirəm, görüm, ona peyvənd oluna bilməzmi? Yəni, immuniteti zəifdir qızıma, tez-tez xəstələnir, bir söz var, böyrünən gələtən kimi xəstəliyə doğrudur. Ona peyvənd oluna bilərmi, oluna bilməzmi? Yəni, gecikmişəmmi, yoxsa indən belə etdirsəm, düzdürmü? Amma onu digər uşağınıza da vurdurmursunuz. Xeyr, digər uşağıma da, yəni qorxuram ki, onda da qan zəifliyi olardı. Hələ ona analiz verməmişəm. Bu fikirlə, yəni qorxundan etmirəm ona görə. Amma qızımı yoxlatdırmışam dəfələrlə, anadan gəlmə qan zəifliyi ilə doğulub. Həm də immun sistemi zəifdir. Yəni, həkimlər icazə vermədiyinə görə etdirməmişəm qızıma. Təşəkkür edirəm sualınıza görə. Çox sağ olun. Çox sağ olun. Onu doktora açıqlayacaq. Birinci, qan zəifliyi deyə bir diaqnoz yoxdur. İkinci tərəfdən də immunitetin zəifliyi deyilirsə, onun bayaq söylədiyim kriteriyalara uyub, nə dərəcədə uyub uymaması önəmlidir. İkinci tərəfdən də belə uşaq mayına edilmədən... Peki, onu demək istəyir. Uşaq mayına, hər anemiyada qan da köçütmürlər. Yəni, altda ciddi bir səbəb də ola bilər. Bəlkə talasemiyası var, bəlkə başqa bir səbəblərdən trombostopeniyası var. Əlki, tam diaqnozu da formalaşdırıb ailə deyə bilmədi. Əlki, doğru söz deyilməsi üçün uşağın mayinəsi və analizlərin görülməsi məsləhətdir. Yəni, belə... Mən sizdən razıyam əslində, doğru söylədiniz. İlahi xanım, əgər imkan varsa, buyurub yaxınlaşa bilərsiniz, ən əsası bir müayinənin cavabını izləsin və bir var əyani şəkildə konkret bir fikir söyləyəsiniz ki, bu da doğru deyil, etik deyil heç düşünürəm. Amma yenə də sualınıza görə təşəkkürümü bildirirəm, biz bugün peyvəndlərdən danışırıq. Sağ olun ki, bax, belə dünyaca məşhur olan insanlardır bugün misal çəkdiniz, çünki doğrudan da, yəni bəzən deyil də həyatın qanunudur bu. Kütlənin arxasınca çəkən insanlar və yaxud da ki, sözü keçərli olan insanlar, hər halda biz indi bugün sizlə bu mövzunu müzakirə ediriksə, bizi də yüzlərlə, milyonlarla insanlar izləyir və hər bir danışdığımız fikirdə, sözdə onlar özlərinə görə bir pay götürürlər. Əlbəttə, son nəticədə qərarı siz verirsiniz, dəyərli valideynlər, övladlarımıza peyvəndləri vurduraqmı, yoxsa yox, bu həqiqətən də müəmmalı bir məsələdir. Hər bir valideyn istəyər ki, övladı sağlam olsun, hər bir valideyn istəyər ki, vaxtı-vaxtında yəqin ki, bu peyvəndləri vurulsun. Amma nəyin nəticəsində belə bir fikir yayılır ki, bu qorxu, bu xof yaranıb insanlar arasında ki, yox, mən bu vaksini vurdurmayacam, birdən mənim uşağımda qıcı olmaq olar, birdən yüksək qızdırması olar, şok keçirdər uşaq və yaxud da ki, 50 dərəcəsini alar. Bax, bu bir balaca müəmmalı məsələdir və bayaq da əslində bunun sırf sizin deyil, məncə bütün tip sahəsində çalışan insanlar bunu iddia edə bilər ki, heç bir həkim 100% qarant ola bilməz. İstər bu sadəcə olaraq pediatr olsun, istər bu cərrah olsun, əlbəttə hər bir həkim istəyər ki, ona müraciət olunan pasiyentin şəfası tapılsın, onun əli ilə və yaxud da ki, istər bu vaksin məsələsi ilə bağlı. Amma yenidən, biz bugün vaksinlərdən danışırıq, dəyərli izləyicilərimiz. Çox hörmətli bir qonağım var, dəyərli uzman pediatr, Ülvi doktor bizimlə bərabərdir. Biz bugün vaksinlərin əslində bizim övladlarımızın gələcək naminə olan, belə deyək də, hər halda sığortası naminə vurulması gərəkən inyeksiyalardan danışdıq, peyvətlərdən danışdıq. Hər halda ümidvaram ki, hər bir valideyn artıq bugünkü söhbətimizdən özünə bir fikir cəmləşdirdi və yəqin ki, artıq öz qərarını verəcəklər. Etdirəkmi, yoxsa etdirməkmi? Biz sabah nədən danışacaq? Gəlin anonslarımızı izləyək. Gürlərimi bildirəm bugün bizi izlədiyiniz üçün və sonda təşəkkürlər Karin Müllünə və eyni zamanda Estetik Gözəllik Salonuna. Təbii ki, sizə dəyərli Ülvi doktor, yenidən görüşmək ümidi ilə bugün sağlaşıram. Sağ olun, görüşənə dək.